Deyir bir ağanın bir ferması var imiş. Bu fermada inek, koyun, toyuq yaşayırmışlar. Bir de sıçan bunlarla birgə fermada yaşayırmış. Bunların bir-birinə dəyib dolaşacağı yox, mehriban şəraitdə yaşayırmışlar. Amma ağa gəlir görür ki, tövlədə sıçan var. O bu sıçanı tutmaq üçün tövləyə gətirir bir tələ qurur. Bu tələni görən sıçan gəlir qoyuna da deyir, toyuğa da deyir, inəyə də deyir ki, bəs ev sahibi gətirib burada tələ qurub məni tutmaq üçün. Bəs biz neyniyək? Hamısı deyir ki, bizə nə var, tələ qurub sən vurub da, ged özün neynirsən, elə ginən. O gün bunlar buna baş qulaq asmırlar. Belə olur ki, təsadüfən tələyə bir ilan düşür. Bu ilan yaralanır, çıxır. Yaralı ilan da qəzəbli olar. Bu ağanın arvadı tövləyə gələndə bu ilan ağanın arvadını çalır. Həkim gətirirlər. Həkim baxır arvada, deyir ki, buna toyuq bilyonu vermək lazımdır. Bəli, toyuğu tutub kəsirlər, bilyon eləyirlər, verirlər arvada. Bu ağanın qovma əsabası eşidir ki, bəs ağanın arvadını ilan çalıb, bunlar da başlayırlar bir-bir. Ağanın arvadın xəstədir, ona dəymək üçün. Görürlər ki, bu qonaqlarını yola salmaq üçün qoyunu da tutub kəsirlər, bu gələn qonaqları yola vermək üçün. Biraz keçir, ağanın arvadı ölür. Məclisi də yola vermək üçün tutub bu inəyi kəsirlər. Bu inəklə də arvadın ehsanını yola verirlər, amma sıçan o deşikdən elə baxır. Deyir, sizə vaxtında dedim də, bəs burada tələ qurublar bizim üçün, bəs biz fikirləşək görək bunun neyniyək. İndi, qardaşlar, cəmiyyətdə baş verən proseslərə, mənfi xüsusiyyətlərə hamı birgə münasibət göstərməlidir, etirazını bildirməlidir. Bəzi adamlar yanında baş verən hadisələrə, mənfi hadisələrə heç öz münasibətini bildirmir. Deyir, əşi, mənə dəymir ki, qonşuma dəyir də, mənə hələ heç bir xətər yetəri yoxdur. Buna görə vecinə almır. Elə hərə başını salıb aşağı özü üçün yaşayır. Yadda saxlamaq lazımdır ki, o ailədə, o cəmiyyətdə, həyatda baş verən proseslərə birgə münasibət, birgə təsir yoxdursa, o ailə heç vaxtı firavan və xoşbəxt yaşaya bilməyəcək. Hansı cəmiyyətdə, ailədə birgə münasibət varsa, o ailə daim xoşbəxt və mehriban yaşayacaq. Ona görə sizə birgə olmağı arzu edirəm. Sağ olun, diqqətinizə görə.